Şamaxı və Qobustan rayonlarında payızlıq taxıl əkini digər yerlərə nisbətən daha tez başlanır. Buna səbəb ərazinin dağlıq ərazisi olması, torpağının münbit olmasından irəli gəlir. Hazırda bir həftədir ki, burada işlərə başlanılıb, toxum səpmə işi yekunlaşdıqdan sonra isə demək olar ki, başqa ərazilərdə bu işlərə start veriləcək. Biz bu illər əkinə başlamışıq. Əkinə başladığımız 5-ci gündür. 280 hektardan yuxarı əkmişik və bugünkü elə daxil deyil. Yəqin bir günlə bir yerdə 320 hektar olacaq. İldə 800 hektara yaxın biz əkin əkirik. Əkin işləri səhər saat 7-dən etibarən start götürür. İşçi qüvvəsi və texnika bir ay boyunca həmin ərazilərdə saxlanılır. Son günlər yağan yağışlar da əkin üçün əlverişli hesab edilir. Rayonun Ucqardağ kəndlərində əkin işi 20 gün sonra yekunlaşacaq. Bu sahələr əsasən dəmyə əkinçiliyi üçün çox əlverişli hesab olunur. Əkin zamanı dövlətin güzəştli şəkildə fermerlərə verdiyi gübrədən istifadə olunur. Bu da məhsuldarlığa ciddi şəkildə kömək edir.